Radyomuza giren prosesler, Radyo Marnion'un eferinde, bizim Region Plus verilişinde, Amir Mehmetov'un təqdimatında. Salam Radyo Marnion dinləyiciləri, eferdə bizim Region Plus verilişidir. Studiyada sizinlə mən Amir Mehmetov olacağım. Verilişimizin əsas məqsədi ondan ibarətdir ki, regionda fəaliyyət göstərən hökumət və qeyri-hökumət təşkilatlarının fəaliyyəti, onların gördüyü işlər və gələcəkdə görüləcək işlər haqqındadır. Bu həftə verilişimizə Azərbaycan Respublikasında fəaliyyət göstərən bir qeyri-hökumət təşkilatı haqqında söhbət açacaq. Bu təşkilatın adı Odrar Yurdu Gənclər İctimai Birliyidir. Həmin təşkilatın rəhbəri ilə Skype vasitəsilə canlı yayımla əlaqə saxladıq. Təşkilatın sədri Nigar Ələskərovadır. Sizi salamlayıram. Salam. Xoş gördük. Necəsiniz? Təşəkkür edirəm, siz necəsiniz? Biz də yaxşıyıq. İlk öncə təşəkkür edirəm bizimlə əlaqə saxladığımız üçün və radionuza, verilişinizə qonaq qismində belə deyək, dəvət etdiyiniz üçün, ünvanımıza suallar ünvanladığınız üçün ümumiyyətcə fəaliyyətinizə uğurlar arz edirəm. Təşəkkürümü bildirirəm, bu bizim işimizdir. Vaxt itirmədən ilk sualımıza keçmək istəyərdim. Buyurun. Sizin təşkilat nə vaxt yaradırıq? Bu haqda dinləyicilərimizə məlumat verərdiniz. Deməli, Odlar Yurdu Gənclər İctimai Birliyi 2012-ci il 15 iyun tarixində, hansı ki, həmən il Gəncə şəhəri Azərbaycan Respublikasının ilk gənclər paytaxtı seçilmişdi və həmən il Gəncə şəhərində Odlar Yurdu Gənclər İctimai Birliyi təsis olundu. Ümumiyyətcə, ölkəmizdə son dövrlərdə müşahidə olan ictimai proseslər, dövlətin gənclər siyasətinin əhəmiyyəti və bu siyasətin gənclərin inkişafı üçün yaratdığı real imkanları, həmçinin gənclər təşkilatlarının Respublikanın ictimai-siyasi həyatında fəal iştirakına nəzər alaraq 15 iyunda təsis olunan birlik, deməli 13 iyul 2012-ci ildə Azərbaycan Respublikası Ədliyyə Nazirliyində dövlət qeydiyyatına alınmışdı və o vaxtdan bu vaxta fəaliyyətimizi düşünürəm ki, uğurla davam etdiririk. Sizi yəni 4 yaşın münasibəti ilə də təbrik edirəm. Təşəkkür edirəm. Layihə kimlər tərəfindən yaradılıb? Təsisçiləri kimlərdir? Bu haqda da dinləyicilərimizə məlumat verin. Deməli, bildirdiyim kimi Gəncə şəhəri gənclər paytaxtı elan olundu və təbii ki, Gəncə hər zaman aktiv gənclər ilə seçilib, sevilib və 2012-ci ildə də mən özüm daxil olmaqla digər dostlarımız İki gənc biz birləşdik və Odlar Yurdunu təsis etdik. Təbii ki, bu çox məsuliyyətli bir addım idi, ancaq düşünürəm ki, bunun öhdəsinə gələ bildik. Hal-hazırda o gənclərin biri Bakıda, digəri isə Naxçıvan Respublikasında yaşayır, ancaq sıx münasibətlərimiz davam edir və onlar təşkilatın fəaliyyətini yaxından izləyirlər. Onlar adlarını açıqlamaq mümkündür ki, o şəxslər kimlərdir? Əlbəttə, Kənan və Arxan adlı gənclər. Sizə uğurlar arzuyuram və keçid almaq istəyirəm növbəti suala. Yəni, bizim həmişə qeyri-hökumət təşkilatlarına verdiyimiz əsas suallardan biri də ki, təşkilat maliyyə dəstəyini hardan alır, necə saxlayırlar? Ümumiyyətcə, nəinki sizin bir çox qurumların ciddi marağına və eyni zamanda da sualına səbəb olur bu fikir. Ümumiyyətcə, qeyri-hökumət təşkilatı ilə bir qurumdur ki, bu dövlət tərəfindən davamlı olaraq maliyyələşmir, sadəcə qrant elan olunur və həmən qrantlar vasitəsilə əldə olunan maliyyə vasitəsilə hansı layihələr icra olunur. Biz Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi, Azərbaycan Respublikası Prezidenti Yanda Gənclər Fondu və qeyri-hökumət təşkilatlarına dəstək şurası ilə davamlı şəkildə layihələr icra edirik. O cümlədən Gəncə şəhər icra hakimiyyəti, Gəncə şəhər Gənclər və İdman baş idarəsi, Mədəniyyət və Turizm Nazirliyi ilə müxtəlif layihələrimiz həyata keçirilir. Təbii ki, çətin olur, çünki davamlı maliyyə olmadıqda təşkilatı saxlamaq, onun hər aylıq deməli tələbatını qarşılamaq çətindir. Ancaq Odlar Yurdunun çox dəyərli könüllüləri var və biz insan kapitalı üçün belə deyək, əmək fəaliyyəti üçün maliyyə xərcləndiririk. Ancaq layihələrdən əldə etdiyimiz müəyyən pay gəlir olursa, bunu təşkilatın müxtəlif xərclərini qarşılamağa sərf edirik. Amma ümumilikdə isə davamlı gəlir yoxdur və təbii ki, bu digər qurumlar kimi bizi də narahat edir, bəzən fəaliyyətimizin müəyyən mənada məhdudlaşmasına səbəb olur. Ancaq mümkün qədər çalışırıq ki, layihələr vasitəsilə təşkilatın ayaqda qalmasını tənzimləyək. Növbəti sualım belə olacaqdır. Sizin təşkilat Gürcüstanda fəaliyyət göstərən hər hansı bir təşkilatlarla iş birliyi göstərilmi? Yəni, hansı iş təşkilatlarla əməkdaşlarınız varmı?
Ümumilikdə biz nəinki Gürcüstan, bir çox ölkələrdə fəaliyyət göstərən gənc təşkilatlarla əməkdaşlıq edirik. O cümlədən də Gürcüstanda. Biz bilirsiniz Erasmus Plus proqramı çərçivəsində müxtəlif beynəlxalq layihələrə əməkdaş oluruq. Təbii ki, bu layihələr çərçivəsində də bizim Gürcüstandan çox uğurlu əməkdaşlıqlarımız formalaşıbdır. Ancaq sırf Marnauli'də biz deməli Azərbaycanlıların mədəniyyət mərkəzi ilə əməkdaşlıq edirik. Onlarla rəsmi əmək əməkdaşlıq və müxtəlif əməkdaşlığımız çərçivəsində Azərbaycan gənclərilə Gürcüstanda yaşayan Azərbaycanlı gənclərin müxtəlif görüşlərini təşkil etmişik və gələcəkdə də daha sıx əməkdaşlıq etməyi düşünürük. Dediyim kimi, beynəlxalq layihələr çərçivəsində də Tbilisi-də, Qori-də fəaliyyət göstərən qeyri-hökumət təşkilatları var ki, onlarla da beynəlxalq layihələr çərçivəsində əməkdaşlıq edir, sıx-sıx görüşür. Onların Azərbaycana səfərləri zamanı burada qarşılayır, müxtəlif əməkdaşlıqlar icra edirik. Yəni, təşkilatınızın fəaliyyət dövrünün hansı işlər görüldü? Bu haqda dinləyicilərimizə məlumat verərdiniz. Ümumilikdə mən 4 illik fəaliyyət haqqında danışsam, bu biraz uzun olar və düşünürəm ki, izləyicilərimiz yorulalar. Ancaq mən ümumi deyim ki, təşkilat əsas 5 prioritet üzrə deməli fəaliyyət göstərir. Bu prioritetlərə aiddir deməli könüllülükdür, hansı ki bu prioritet daxilində müxtəlif layihələr icra etmişik. Könüllü sənət layihəsidir, könüllü aylığı, könüllülüyə çağırış. Məqsəd könüllülük dəyərlərini cəmiyyətdə gənclər arasında təbliğ etməkdir və təbii ki bu prioritet bizim üçün önəmlidir. İkinci məsələ bizdə aktiv iştirakçılıqdır, aktiv vətəndaşlıqdır. Bu prioritet tərkibində də bir çox layihələr icra etmişik. Demək olar ki, ən uğurlu və böyük layihələrimiz məhz bu prioritetə həsr olunub. Burada da gənclərin deməli cəmiyyətin müxtəlif sferalarında fəal iştirakını təmin etmək, müxtəlif mövzularda dünya görüşlərini artırmaq, aktiv vətəndaş kimi formalaşmasına xidmət etmək üçün icra edirik bu layihələri. Üçüncü istiqamətimiz bizdə vətənpərvərlikdir. Vətənpərvərlik bizim üçün çox önəmlidir. Hər bir cəmiyyətdə düşünürəm ki, buna çox önəm verilməlidir. Çünki yeni nəslin vətənpərvər ruhda tərbiyə olunması önəmli faktordur. Və təbii ki, bizdə bu çərçivədə müxtəlif layihələr edir. Əlamətdar günlər, tarixi hadisələr, qan yaddaşımızla bağlı maarifləndirici aksiya görüşlər həyata keçirdirik. Bu sahədə ən uğurlu və böyük layihəmiz Qərb bölgəsində ilk deməli telelayihə olub ki, həm gənclərin iştirakı, həm də təşkilatçılığı ilə həyata keçirilib. Daha sonra dördüncü əsas prioritetimiz bizim ətraf mühitin qorunmasıdır. Çünki bu elə bir mövzudur ki, buna biganə yanaşmaq olmaz. Bu sahədə də ətraf mühit və mən, gənclər ətraf mühitin mühafizəsində layihəsini icra etmişik. Hansı ki, bu layihə Respublikanın 7 regionunu yüzlərlə gənci və yeniyetməni əhatə edirdi. Və intellektual inkişaf da 5-ci əsas prioritetdir bizdə. Burada da əsas məsələ müxtəlif intellektual oyunlar, yarışlar, turnirlər, çempionatlar, fərdi inkişaf akademiyaları vəsait təşkil etməkdir ki, adından göründüyü kimi gənclərin intellektual inkişafına töhfə vermək olsun. Ümumilikdə maariflənmə elə bir prosesdir ki, bu cəmiyyətdə, dövlətdə hər zaman lazımlıdır, heç vaxt çox deyil və düşünürəm ki, istənilən problemin həlli maariflənmədən keçir. Cəmiyyət, gənclər nə qədər maariflənərsə, müxtəlif mövzularda dünya görüşləri artırılarsa, təbii ki, bu müsbət haldır və biz də birbirlik olaraq davamlı şəkildə buna çalışırıq. Növbəti sualım belə olacaqdır. İndi hansı layihə həyata keçirirsiniz? İki layihə var, layihələriniz var mı bu hal-hazırda? Hal-hazırda çox maraqlı bir suala toxundunuz. Bilirsiniz ki, cari il ölkə prezidenti cənab İlham Əliyev tərəfindən multikulturalizm ili elan olunubdur. Həmçinin bayaq da vurguladım, Gəncə şəhəri 2016-cı il Avropanın gənclər paytaxtı seçilibdir və biz bu iki əsas səbəbi əsas götürərək Gəncə şəhərində gələcək vəd edən həqiqətlər, multikulturalizm və gənclik adlı bir layihəni həyata keçirdəcəyik. Layihə Azərbaycan Gənclər Fondu tərəfindən dəstəklənir. Bu, ümumilikdə 50 gəncə əhatə edəcəkdir. Ki, Respublikanın müxtəlif bölgələrindən, həmçinin paytaxt Bakıdan da gənclər iştirak edəcəklər. 3 gün müddətini əhatə edəcəkdir. Daha sonra Beynəlxalq Multikulturalizm Mərkəzində bağlanış mərasimi keçiriləcək. Hal-hazırda icrasına hazırlaşdığımız layihə budur. Ayın 22-si layihə start götürür. Gələcəkdə də təbii ki, davamlı olaraq layihələr planlaşdırırıq, hətta hazırlayıb təqdim etdiyimiz layihələr də var. Ümid edirik ki, uğurlanacaq, dəstəklənəcək və biz layihələrimizi uğurlu icra edə biləcəyik.
İnşallah. Növbəti sual belə olacaqdır. Gələcəkdə hansı layihələri həyata keçirəcəksiniz? Yəni gələcəkdə hər hansı layihələrini layihə üzərində işləyirsiniz? Qeyd etdiyim kimi, bir neçə layihəni artıq hazırlayıb müvafiq qurumlara təqdim etmişik. Onlardan müsbət cavab gözləyirik. Ümid edirik ki, təsdiqlənəcəkdir. Ümumilikdə isə bayaq qeyd etdiyim prioritet istiqamətlər var idi, hansı ki 5 sahə idi. Biz o sahədə təbii ki, o sahəni əhatə edən layihələrimizi davam etdirəcəyik. Sizin təşkilata üzv olan şəxslərin, sahələrini qədərlərin sahib və neçə nəfərdir bu haqda dinləyicilərimizə məlumat verərdiniz? Ümumilikdə bu 150-170 nəfər arasında dəyişir. Çünki bəzi olur ki, onların üzvlük müddəti bitir. Bəzən olur ki, onlar başqa şəhərə köçürlər və yaxud əskəri xidmətə gedirlər və yaxud ailə qururlar. Bu səbəbdən artıq üzv olaraq fəaliyyətlərini davam etdirə bilmirlər. Bu civarda 150-170 nəfər civarında dəyişir. Davamlı yeni gələnlər və üzvlük müddəti bitib təşkilatdan ayrılan və yaxud İctimai fəaliyyətdən ayrılan gənclərdə olur. Gürcistandan olan vətəndaşlar var mı sizin təşkilatda? Təəssüf ki, xeyir. Çünki Gürcistan vətəndaşları uzun müddətli düşünürəm ki, Azərbaycanda qala bilmədiklərinə görə biz o qədər sıx əməkdaşlıq edə bilmirik. Xarici vətəndaş, nəinki Gürcistan, ümumiyyəcə xarici vətəndaş olan gənclərlə. Ancaq bu il biz belə bir məsələni özümüz üçün prinsip qoymuşuq ki, istər Gəncədə, istər Bakıda xarici ölkələrdən gəlib təhsil alan tələbələr var. Və biz düşünürük ki, bu il onlarla fəaliyyətimizi daha sıxlaşdıracağıq. Çünki düşünürəm, onlar Gəncədə, Azərbaycanda ümumiyyətcə olduqları müddətdə bizim gənclər siyasətinə qoşulmalı, bizim gənclərimizi, onların istedadlarını daha yaxından öyrənməli və uğurlu əməkdaşlıq etməlidirlər. O yüzden biz bir təşkilat olaraq bu prosesi töhfə verməyi düşünürük. İnşallah, belə deyək, mövsüm başlasın, tədris mövsümü başlayandan sonra biz universitetlərdə həmən gənclərlə görüşlər təşkil edib onları da fəaliyyətimizə cəlb eləyəcək və düşünürəm ki, əgər Gürcistanlı Gürcistan vətəndaşı olan gənclər də varsa, universitetlərdə təhsil alırsa, biz təbii ki, onları da sevə-sevə cəlb eləyib öz sıralarımıza qoşacağıq. Təşkilatınızı Gürcistanda ofisini açmaq fikriniz var mı gələcəkdə? Bu aqtarda verərdiniz. Əslində bu fikir ağlımızdan keçməmiş deyil. Biz orada əməkdaşlıqlarımızı qurarkən də bu haqda düşünmüşük. Ancaq bilirsiniz, bu məsələnin müəyyən hüquqi tərəfləri var. İnşallah gələcəkdə düşünürük bu haqda. Ancaq bu hüquqi məsələlər, hüquqi prosedurların gedişatından asılı olaraq bunun nə vaxt baş verəcəyini indidən söz verə bilmərəm. Amma biz çox istəyirik ki, orada yaşayan azərbaycanlılarımızla bağlı işlər görək, orada yaşayan gənclərlə sıx əlaqəmiz olsun. Bu əməkdaşlığa töhfə verməkdə fikrindəyik. Hər hansı bir media ilə əməkdaşlıq edirsinizmi? Ümumiyyətcə, Odlay Ordu Gənc İctimai Birliyi yarandığı bir gündən media ilə sıx əməkdaşlıq qurur və biz mən buradan da fürsətdən istifadə edib fəaliyyətimizə dəstək olan bütün media qurumlara, televiziya kanalları, xəbər portalı, saytlar, hər birinə təşəkkür edirəm. Biz bu yaxında 4 illik fəaliyyətimizlə bağlı böyük bir tədbir keçirdik və həmən tədbir üçün statistika hazırlayırdıq və özümüz üçün də maraqlı bir rəqəmlər ortaya çıxdı. Belə ki, biz ümumilikdə 81 xəbəri 4 il ərzində presidir şəklində media göndərmişik və bu xəbərlər ümumilikdə 1.629.041 dəfə oxunub. Ümumi televiziyalarda bizim layihələrin işıqlandırma sayı 769 dəfədir və 58 dəfə müxtəlif televiziyalarda qonaq olmuşuq. Bizim Facebook sosial şəbəkəsində təşkilatımızın səhifəsi çox aktivdir və 221.470 dəfə bu xəbərlər sosial Facebook vasitəsilə oxunubdur və 17.650 dəfə xəbərlərimiz paylaşılıbdır. Bu, ümumi mediada ortaya çıxan rəqəmlər idi. Yenə deyirəm, biz bu media qurumlarıyla sıx əməkdaşlıq edirik və çox sevindirici qaldı ki, bizim ölkədə media ilə qeyri-hökumə təşkilatlar, nəinki bizim ümumilikdə qeyri-hökumə təşkilatlarla sıx əməkdaşlıq edir və bu paydan bizə də düşür, belə deyək. Sizlərin işlərinizə uğurlar arzulayıram, Nigar xanım. Çox təşəkkür edirəm, mən də uğurlar arzu edirəm. Fəaliyyətiniz davamlı, uğurlu olsun. Təşəkkür edirəm ki, bizimlə əlaqə saxladınız. Sağ olun. Siz də sağ olun. Beləlikə, radio dinləyicilərimiz verilişimizin sonuna gəldik çatdıq. Sizlərlə sağolaşırıq və gələn həftə görüşmək ümidi ilə sağ olun, salamat qalın.